Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşhur Rusiyalı model Anastasiya Reşetova İslam dinini kabul etdiyini açıqlayıb. Biri Az Qafqaz Info'ya istinadən haber verir ki, bu barədə o Instagram'da izleyicilerinin suallarını cevablandırarken bildirib. Bir müddət bu haqda danışmırdım. Hesab edirəm ki, bunu yalnız ürəyə ən yaxın olan insanlarla müzakirə etməyə dəyər Reşetova deyib. Qeyd edək ki, Timatinin ex-sevgilisi reperi oğlan övladı bəxş edən modelin İslamı qəbul etməsi barədə xəbərlər Rusiya kütləvi informasiya vasitələrində tez-tez dərc olunurdu, lakin Reşetova bu mövzuda danışmaqdan imtina edirdi. Bir müddət əvvəl onun Ramazan ayının başlaması ilə əlaqədar müsəlmanları təbrik etməsi müzakirələrə səbəb olmuşdu.